Nardaranda baş vermiş qanlı qarşıdurmadan və kütləvi həbslərdən 9 il keçir. O zaman kəndin girişində qurulan polis postları günü bugün də yerindədir. Kəndin içində isə sakinlər jurnalistlərə problemlərindən danışmaqdan çəkinirlər. Nardaranda 9 il polisin qalması artıq bizim həyatımıza sərt müdaxilədir. Bir iki dənə adam vardı, qorxum dediydim, ona ki, polislər bir yanında postlarda, onları bir video çəkinlər, ya bir kamerə çəkinlər, ya bir şəkildə bir yoxada danışsam, mən qorxam ona deyilir. Adam kəndin içində yaşaya-yaşaya, məsələn, o şeyləri çəkib, bugün istimaləşdirməyə qorxub, çəkinir. Azadlıq Radiosunun müxbirinin yolu Bakının Nardaran kəndinədir. Qan nə qədər qanımız axır, nə qədər ki damarımızda qanımız var, səsimiz susmayacaq. O Nardaran ki, hətta Heydər Əliyev dönəmində də öz qayda qanunları ilə Azərbaycanın başqa yerlərindən fərqlənirdi. İnsanlar istədikləri vaxt heç kəsdən icazə almadan kəndin mərkəzindəki İmam Hüseyn meydanına toplaşıb aksiya keçirir, problemlərini deyir, hökumətə etiraz edirdilər. Amma 2015-ci ilin noyabrında Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin keçirdiyi əməliyyatdan sonra burada hər şey dəyişdi. Bugün artıq əvvəlki Nardarandan əsər əlamət qalmayıb. Əvvəlcə 9 il əvvəlin hadisələri haqda biraz ətraflı. O zaman Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin Nardaranda keçirdiyi əməliyyat nəticəsində ikisi polis olmaqla 6 nəfər həlak olmuş, yüzlərlə sakin saxlanmış, onlardan 43 nəfərinə ağır maddələrlə həbs cəzası verilmişdi. Dövlət çevrilişinə cəhd, terrorçuluq, dini nifaq salma, qanunsuz silah saxlama və başqa əməllərdə suçlanmışdılar. Özləri isə inanclarına görə tutulduqlarını deyirdilər. Hökumətin iddiasına görə Nardaran əməliyyatı ona görə keçirilib ki, başda Müsəlman Birliyi Hərəkatının rəhbəri Talib Bağrov olmaqla bir qrup silahlı cinayətkar dəstə toplaşıb, şəriət dövləti yaratmaq məqsədi ilə kütləvi ixtişaşlar, terrorçuluq aktları törətməyi planlaşdırılmışlar. Bildirirlər ki, əməliyyat zamanı silahlı müqavimətlə qarşılaşıblar, silah sursat aşkarlayıblar. Amma ittiham olunanlar cinayətkar dəstə şəriət dövləti qurmaq planları haqda iddiaların yalan olduğunu, heç bir silahlarının olmadığını, ehsan məclislərinə əməliyyatçıların qəfildən girib atəş açdıqlarını, heç bir müqavimət göstərmədiklərini bildirirlər. Rəsmi ittihamlarla razılaşmayan saxlananlar da bir qrup hüquq müdafiəçisi də hesab edir ki, Nardaran hadisəsi Talib Bağrovun hökuməti tənqidinə cavab idi. O vaxtdan bu yana, günü bu gündə Nardaran qəsəbəsinə əlini sallayıb rahat keçə bilməzsən. Kəndin girişində polis postu var. Posta dayanan polis, daxili qoşunların hərbçiləri hər gələn gedəni yoxlayır. Yoxlanmadan, diqqət çəkmədən kəndə daxil olmağın bir yolu varsa, o da qəsəbəyə gələn avtobusa minməkdir. Amma onda da gərək bəxtin gətirə. Kənd sakinləri deyirlər ki, posta duran polislər, hərbçilər vaxtaşırı dəyişirlər. Hər təzə gələn əvvəl-əvvəl avtobusda saxladıb içindəki sərnişinlərin bir-bir sənədlərini yoxlayır. Nardaran sakini deyilsənsə, sorğu sual başlayır, hara niyə gəldiyini sübutlamalsan. Buraxla da bilərsən, geri qaytarla da. Bəxtimiz gətirir və kəndə girə bilirik. Digər ki, kənddə əlinə kamera alıb açıq-aşkar çəkiliş aparmaq, kənd cəmaatı ilə ünsiyyətdə olmaq mümkün deyil. Az qala hər küçədə müşahidə kameraları var. Kəndin içində də gəzişən hərbçilər, polislər gözə dəyir. Məscid, Nardaran piri kimi insanların toplaşdığı yerlərdə daim polis keşik çəkir. Kəndin siması da xeyli dəyişib. İllər öncə dini şüarlar yazılan divarlar indi boz rəngdədir. Kəndin əsas küçələri asfaltlanıb, amma ara küçələrdə hələ də torpaq yollar, gölməçələr gözə dəyir. Dini mərasimlərin və etirazların mərkəzi olan İmam Hüseyn meydanı da yoxdur. Yerli dibli ləğv edilib. Küçələrdəki sükutu yalnız ötüb keçən avtomobillər, bir də tək-tük gözə dəyən piyadaların ayaq səsləri pozur. Əvvəlki kimi nə tində küçədə yığılıb söhbətləşən kənd sakinləri gözə dəyir, nə də səs-küy salıb oynayan uşaqlar. Bakı kəndlərinə məxsus yol kənarı piştaxtalar da daha yoxdur buralarda. Bir neçə il əvvəl polis Nardaranda əməliyyat keçirmişdi. Bu əməliyyatda iflic olan Əbülfəz Bünyadov iyulun 11-də elə məhkəmə zalından həbs edilib. İndi Nardaranda yaşayıb, burada yaşamağın çətinliklərindən, pozulan haqlardan bir tək danışan varsa, o da 2015-ci il olayı zamanı bir neçə güllə yarası alan və hərəkət qabiliyyətini itirən, 15 il həbs cəzası alan, amma səhhətinə görə azad edilən Əbülfəz Bünyadovdur. Onun polis nəzarətində olan evinə gedə bilməsək də telefonla danışırıq. Deyir ki, evi 24 saat polis nəzarətindədir, ancaq ailə üzvləri evinə buraxılır. Əbülfəz Bünyadov deyir ki, son 9 ildə kənddə yaşılığa doğru dəyişən bir asfalt yollarda, bir də daimi işıq, qaz və su təminatı.
Amma əlavə eləyir ki, həllini tapmayan problemlər də bəs qədərdir. Digər şəhərlənmək, həbs qorxusu kənddə hər kəsin dilini ağzını bağlayıb deyir. Ağır mühit var burada, hər bir şey üçün. İstənilən, təsəvvürün sadə bir şey. Mən bugün əkinçiyəm. İstənilən bir adam gəlir mənim əkimi almaq üçün. Nardaran daxil olursa, postlardan keçməlidir. Posta daxil olan kimi o deyə hara gedirsən, kimin evinə? O adama mütləq zəng eləməlidir. O adam bildirməlidir mənim evim. Bir qəribə ağır prosedur keçirilər bunlar. Bunun üçün də istənilən müştəri nardarana gəlir. Yəni, əkinçilərin məhsulları bu problemi yaşayırlar. İkinci bir şey var, burada ümumiyyətlə sənaye sıfır dərəcədir, yəni istehsal burada yox dərəcəsindədir. Bu baxımdan həyat tərzi çox ağırdır, çətindir. Məscidlər kameralaşdırılmış, heç kəs məsciddə bayram keçirmək olmaz, matəm keçirmək olmaz. Nardaran piri artıq 10 ildir qapıları bağlıdır, polis qapısında durub. Təkdük nardaranlar içəri daxil ola bilərlər, o da nə vaxtsa polisin keyfi başında olursa, əks halda orada daxil olmaq qətiyyətlə qadağandır. Əbülfəz Bünyadov deyir ki, indi kəndin əksər sakinlərinin yeganə dolanışıq yeri yaxınlıqda tikilməkdə olan Seabreeze kurortudur. Burada fəhlə kimi çalışırlar. Amma deyir, Seabreeze nardaranlar üçün iş yeri olmaqdan daha çox bir bəladır. Bu barədə az sonra. Məlum nardaran olaylarından sonra kənddə bir yenilik də mədəniyyət evinin tikilməsidir. Amma Əbülfəz Bünyadov deyir ki, bu illər ərzində mədəniyyət evi demək olar ki, fəaliyyətsiz qalıb. Sərt polis nəzarəti müdaxiləsi var deyə. Burada kütləvi tədbirlər keçirmək olmaz nardaranda deyə qoymurlar, keçirmirlər, icazə vermirlər. Və burada hansısa bir layihə hazırlamaq üçün çox çətin prosedur keçməliyik. Polis icazə verməlidir, gəlməlidir. İstənilən bir mərasim gedə-gedə daxilinə gəlib, daxilə müdaxilə eləyə bilər, qova bilər, saxlaya bilər deyə. Bu baxımından heç kəs başını ağrıtmaq istəmir. Son dəfə Məhəmməd Bağır Bağırzadə ilə bağlı tədbir keçirmək istəyirlər. Tədbirə bir gün qalmış, xəbər göndərdilər ki, bu tədbir burada baş tuta bilməz. Ondan sonra burada tədbir, hər hansı bir tədbir keçirilmir və keçirilmir də. Bu, bizdə klublar yarayır, yalnız icra kimin görüşləri üçün yarayır. Qaydaq Seabreeze söhbətinə. Nardaranın təxminən 4 kilometrliyində tikilən bu kurort İlham Əliyevin keçmiş kürəkəni biznesmen Emin Ağalarova məxsusdur. Əbülfəz Bünyadov deyir ki, Seabreeze yaxınlığında kənd əhlinə məxsus torpaqların alınmasına ta 2003-cü ildən başlanıb. Proses bugün də davam edir. Əbülfəz Bünyadovun dediyinə görə, kənddə ehtiyac yüzündən maddi sıxıntılara tab gətirməyib torpağını satanlar da olub. Başqa bir səbəb isə onun iddiasına görə Seabreeze-ə qonşu olmağın yaratdığı çətinliklərdir. Orada qonşuluq yaşamaq mümkündür. Mən kəndin mərkəzində yaşayıram da, mən ziyarətgahın yaxınlığındayım. Yayda konsertin səsindən mənim evim tərpənir. Biz 5 kilometr aralıqdayıq oradan. Atəşfəşanlığın gurultusuna evlərimiz tərpənir bizim. O qədər səhərə qədər konsert gedir burada. Səs adı sən çıqqıltı eləsən, polis gələr ki, cəmatı narahat edirsən. Səhərə qədər konsert Nardaran dağıdır. Amma onlara qadağa yoxdur. Orada yaşamaq da artıq mümkündür. Yeri gəlmişkən, bu yaxınlarda Rusiyalı jurnalistə müsahibəsində Emin Ağalarov Nardaranı Abşeronun Las Vegasına çevirmək ehtimalından da danışıb. Deyib ki, Seabreeze kurort kompleksində kazino açmaq istəyir. Onda deyib ki, hökumət bu təklifi nəzərdən keçirir. Seabreeze bu çox pomoglo bi, если мы смогли бы интегрировать сюда индустрию казино. Əbülfəz Bünyadov deyir ki, Nardaranın bu günü ilə barışmayan, şəhərlənib həbs olmaq ehtimalı olanlar bir çözümü də ölkədən çıxıb getməkdə, başqa ölkələrə sığınmaqda görüblər. Elə əmsi oğlu Ələmdar Bünyadov kimi. Bu gün mənə xəbər gəldi, çatdı ki, plan hazır, səni həbs eləmək istəyirlər. Mən məcbur oldum 6 ay, 7 ay qaçaq gizlən. Qaçaq gizləndim, sonra sənədlərimi düzdüm, qoşdum, mən ölkədən qaçaq çıxdım. 99% bilirdim ki, mən tutulacaq. Nüysün ki, orada nə iş ya, mənim kimi pahalılar et, mənim kimi pahalılar yox, mənim kimi gündəmdə olmayan adamlar tutması qaçaq. Məsələn, müsəlman bildiyi hərəkatının 26 noyabr Nardaran hadisələrində tutulub şəhərlənənlər yenidən həbs olundular. 2015-ci il Nardaran olayından sonra ağır ittihamlarla 20 ilədək həbs cəzası alın 40-dan çox dindarın o cümlədən Nardaran sakininin əksəriyyəti sonradan əf sərəncamı ilə azadlığa çıxdı. Hazırda həmin olayla bağlı həbs olunanlardan 5 nəfəri hələ də məhbus həyatı yaşayır. Onlardan ikisi Nardaran sakinidir. Birinin, Cahat Babakişizadənin həbs olunanda 18 yaşı var idi. Məhkəmədə dediyinə görə küçədən səsküy eşidib nə baş verdiyini bilmək üçün hasara çıxıbmış. 9 ildir ki, həbsxanadadır. Ələmdar Bünyadov düşünür ki, Nardaranda polis xofunun bugünə dək davam etməsi, kəndin sanki əsarətdə saxlanması həm də elə Seabreeze layihəsinə görədir.
Çiblisin layihəsi tamam olmayana qədər bu Nardaranda postlar qalacaq. Neyse ki, o postlar Sibrisin bir gün təhlükəsizliyini təmin edir. Göya Nardaranı çıxıb gedib Sibrisi partlayış görəcək, doyur edəcək, nəsə edəcək. Bunlar kəndin giriş çıxışını və cəmaati bir bazı baskı altında saxlayırlar ki, həm göz dağı verirlər cəmaati ki, bax ona, həm de başqa kəndlərə, başqa məsələn ki, bölgələrə göstərirlər, görürsünüz, gördüyümüz məsələn ki, Nardaran kəndini, bu Nardaran kəndini biz plakada vəziyyətində saxlamışıq və səslərini bilinləri açıb bir kəlmə danışa bilmirlər, qorxulu. Həqiqətən qorxulu, adam qorxulu. Nardaranın girişində polis postları nəyə görədir, nə vaxta kimidir? Bu suallara rəsmi cavab yoxdur. Elə Azadlıq Radiosunun bu dəfə də Daxili İşlər Nazirliyindən həm bu suallara cavab almaq, həm də kənddə polis xofunun olması iddialarına münasibət öyrənmək cəhdi baş tutmadı. Hüquq müdafiəçilərinə görə kəndə girişin məhdudiyyətli olması həm də ölkə qanunlarına ziddir. Ölkə içində bir ərazidə polis postunun qurulması, gediş-gəlişə nəzarət edilməsi hərbi vəziyyət və fövqəladə vəziyyət haqqında qanunla tənzimlənir. Və postun qurulması üçün əvvəlcə fövqəladə vəziyyət elan edilməlidir. Hüquq müdafiəçilərinə görə fövqəladə vəziyyət elan edilmədiyindən polis postunun da hüquqi əsası yoxdur. Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri Zahid Oruçsa deyir ki, bu postların fövqəladə vəziyyətlə heç bir əlaqəsi yoxdur. Qanunsuz olması iddiaları da yanlışdır. Əhalini həmin postlar, həmin nəzarət punktları, xüsusi bir gərginlikdə saxlasın, onların real gündəli həyatına müdaxilə etsin, onları qorxutsun və s. kimi bir anlamına gəlmədiyini düşünürəm. İndiki gerçəklikdə bir daha söyləyirəm, kiminsə nə ictimai, nə siyasi, nə digər xarakterli tədbirlərinə, görüşlərinə, o cümlədən şəxsi profildə işlərinə, iqtisadi fəaliyyətinə hər hansı bir orada maneçilik yoxdur. Həyat öz axarında davam edir, insanların düşünürəm ki, əlahiddə bir problemləri yoxdur. Polis məntəqəsinin və qeyd etdiyiniz daxili qoşunların təmsilçilərinin olmasını hərbi vəziyyət və ya fövqəladə vəziyyət rejimi kimi təqdim etməyin bir adı yoxdur. Başa düşünəndir ki, bölgə daim həssasdır və müxtəlif maraqlı dairələrin ideya ixracının hədəfindədir. Əminəm ki, bir müddət sonra da heç o dediyiniz nəzarət məntəqələri doğrudur olmadan proseslər öz axarında normal davam edəcək. Hüquq müdafiəçisi Arif Yunus isə iddia edir ki, Nardaran sakinlərinin illərdir ən təməl hüquqları belə pozulur. İnsanlar öz dərdlərini dilə gətirməkdən qorxduğu üçün onların hüquqi müdafiəsi də mümkünsüz olur. Ümumiyyətlə, Nardarana çatanda insan haqları haqqında danışmaq biraz qeyri-ciddidir. Çünki orada hər şey, yenidən ki, hər şey insan haqlarının pozulması ilə belə bir böyük bir nümunə kimi gedir. Mən hələ demirəm ki, misal üçün, əgər siz jurnalistlər, yaxud kimsə qohumun yanına siz getsin, həmişə orada polislərlə üzləşir, bir çox çətinliklərlə üzləşir. Bu sözsüz ki, belə çıxır ki, var Azərbaycan və Azərbaycan daxilində ayrıca bir region, kənd daha doğrusu. Və o kəndə hakimiyyət müharibəni, əslində bu müharibədir, müharibəni başlayıb və bu müharibə əlbəttə ki, bugün, qanlı xarakter daşımır, amma bu soyuq müharibədir, belə deyək də. Yəni, nardarların indənə kimi problemləri heç kim həll etmir, əksinə vəziyyətləri çətindir. Nardaran sakinləri indi susmağa üstünlük versələr də, 2015-ci il Nardaran olaylarının ardından haqqını Avropa İnsan Hüquqları Məhkəməsində axtaran bəzi şikayətçilər barədə qərarlar da var. Avropa İnsan Hüquqları Məhkəməsi də istər torpaq sahələrini itirən Nardaran sakinlərinin, istərsə də Nardaran olay zamanı həbs olunan şikayətçilərin pozulan hüquqlarını tanıyıb. Bu arada 2015-ci il noyabrın 26-sında Nardaran əməliyyatının rəsmi rəhbəri olmuş polis polkovniki Kərim Əlimərdanovu ABŞ Dövlət Departamenti öz sanksiya siyahısına salıb. Həm də 2015 və 2016-cı illərdə insan hüquqlarını kobud şəkildə pozmasına görə. Azərbaycanın adı həm də dini azadlığını ağır şəkildə pozmasına görə Birləşmiş Ştatların nəzarət siyahısındadır.